Salam, dəyərli izləyicilər, hər birinizi salamlayıram. Abunə olmağı unutmayın, məni izləyin, yeni videolar çəkim sizlər üçün. Ə, deməli, mən bu gün ilan yağı haqqında danışmaq istəyirəm sizə. İlan yağı, əgər saçlarınız uzanmırsa, ə, yəni artıq siz də bezmisiniz sizə, yəni istəyirsinizsə saçlarınız uzansın, onda ilan yağından istifadə edin. İlan yağı necə istifadə olunur? Saç diblərinə ə, vurursunuz və saçı da 1 saat saxlayırsınız. Sonra ilıq su ilə ə, şampuanla yuvarırsınız. Həftədə 2 dəfə istifadə etsəniz kifayət edər və nəticəni görəsiz. Gördünüz ki, mənim artıq bitirmişəm, yenisini sifariş verəcəm və yenidən istifadə edəcəm və saçlarım bayaqədər demək olar ki, uzanıbdır. Siz də alın, istifadə edin, nəticəni görün. Başqa nə haqqında paylaşımlar etməyimi istəyirsinizsə, aşağıda rəy bölməsində yazın, mən də o haqqında paylaşımlar edim sizin üçün siz də alın ilan yağından artıq qısa saçlara son deyin və uzun gözəl saçlara sahib olun. Məni izləyin, abunə olmağı unutmayın. Təşəkkürlər. Sağ olun.